bir neçə ay əziyyət çəkdi. Hətta elə maket oldu ki, onun üzərində 24 saat fasiləsiz çalışdı. Nəticə isə göz qabağındadır. Son iki gündür bir çoxları onun hazırladığı maketlərdən danışır. Ötən gün açılışı olan Hərbi Qənimətlər Parkında sərgilənən Qarabağa zəfər yolunu açan xüsusi təyinatlı qüvvələrimizin, eləcə də Azərbaycan əsgəri qarşısında əzilən erməni zabit və əsgərlərinin maketlərini heykəltəraş Rəşid Məhərrəmov hazırlayıb. O, hazırladığı bu maketlərlə bağlı Xəzər Xəbərə danışıb. Onun sözlərinə görə, təklif gəldikdən sonra 3 aya yaxın bir müddətdə bu maketlərin üzərində çalışıb. Təxminən 30-a yaxın maketi hazırlamaq əziyyət tələb etsə də, bu işi görmək Rəşid Məhərrəmov üçün qürur verici olub. Açılışdan bir gün əvvələ qədər, gecə gündüz, son 3 günü vaxşı, demək olar ki, 24 saatdə 1 saatdə yatmadım. Əsas məqsəd oydu ki, bu işləri vaxtında çox gözəl nəticə ilə ərsəyə gətirməkdir və nail oldum, istəyimizə nail olduq. Bu maketlərin hazırlanmasında müxtəlif dözümlü materiallardan istifadə olunub. Rəşid Məhərrəmov maketləri hazırlamazdan öncə ermənilərə xas olan obrazlar haqda geniş məlumatlar əldə edib və maketləri də bu obrazlara uyğunlaşdırıb. Nə sınmır, nə qırılmır, nə dağılmır, illər sonra da olduğu kimi qalacaq inşallah, deformasiya olmur. Erməni mülajları da bildiyiniz kimi, hamısında erməni obrazlarını çalışmışam ərsəyə gətirim. Erməni obrazları da bilirsiniz ki, dünyada seçilən bir simalardır. Onların öz sim, onlara düzdür, mənim yaşım az olsa da, mən onları buradan yəni canlı görməsəm də, indi böyük nəsillərdən, yaşlı insanlardan soruşdum, maraqlandım, Wikipediyadan açdım, oxudum, Google'dan şəkillərinə baxdım. Yəni belə bir nəticəyə gəldim ki, bunlarda xüsusi bir obrazlar var simalarında. Rəşid Məhərrəmov sosial şəbəkələrdə erməni hərbiçilərin maketlərinin hazırlanmasına etiraz edən bəzi istifadəçilərə də cavab verib. O bildirib ki, dünyanın əksər ölkələrində bu cür parklarda muzeylər salınır. Bu muzeylərdə məğlub ölkənin hərbiçilərini vizual olaraq əks etdirən maketlər hazırlanır və bu maketlər heç də reallıqda əks olunan insanların obrazı ilə eyniləşmir. Buna görə də maketlərin bəzilərində əks olunan obraz reallıqdakı erməni hərbiçinin obrazı ilə üst-üstə düşməyə bilər. Ömər Xıdırov, Aydın Bayramov, Sənan Abdullayev, Xəzər Xəbər.